axşamınız xeyir olsun, əziz tamaşaçılar. Azad Azərbaycanda ATV Xəbərin əsas buraxılışı efirdədir. Studiyada Əsmər Nəcməddin qızıdır. Əvvəlcə anonsları izləyək. Prezident İlham Əliyev Yasamal rayon icra hakimiyyətinin başçısını vəzifəsindən kənarlaşdırdı. Naxçıvanda zenit raket, artilleriya və hava hücumundan müdafiə qoşunlarının döyüş hazırlığı yoxlanılır. Əmək pensiyası haqqında qanuna edilən dəyişikliklər qüvvəyə mindi. Şimali Koreya ilə bağlı səbrimiz tükəndi. Amerika Birləşmiş Ştatları Prezidenti Donald Trump Pxenyana xəbərdarlıq etdi. Suriyanın Hələb əyaləti IŞİD terrorçularından tamamilə təmizləndi. Təbiət Rusiyanın sınağa çəkir. Moskva və ətraf qəsəbələrdə güclü küləklə müşahid olunan yağış və dolu 2 nəfərin ölümünə səbəb oldu. Çox sayda yaralı var. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenkonu bu ölkənin müstəqilliyi günü münasibəti ilə təbrik edib. Dövlət başçısı birgə səylərin iki ölkə arasındakı faydalı əməkdaşlığın və çoxplanlı qarşılıqlı fəaliyyətin daha da genişlənməsinə şərait yaradacağına ümidvar olduğunu bildirərək, həmkarına uğurlar qardaş Belarus xalqına sülh və firavanlıq arzu edib. Prezident İlham Əliyev İbrahim Mehdiyevin Bakı şəhəri Yasamal rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov Bakı şəhərinin Sovetski adlanan ərazisində Hacı Cavad məscidinin sökülməsinə Prezident İlham Əliyevin münasibəti barədə açıqlama verib. Əli Həsənov deyib ki, hələ aprel ayında Prezident İlham Əliyev Sovetski adlanan ərazidə Hacı Cavad məscidinin sökülməsini dayandırmış, məsələnin hər tərəfli və obyektiv araşdırılması üçün müvafiq komissiyanın yaradılması barədə göstəriş vermişdi. Komissiya məsələni öyrəndikdən sonra belə qənaətə gəlmişdi ki, həmin məscidin sökülməsi qaçılmazdı və nəticə barədə dövlətimizin başçısına məruzə olunmuşdu. Komissiyanın qənaətinə uyğun olaraq Prezident İlham Əliyev yerli icmanın da rəyi nəzərə alınmaqla yeni məscidin tikilməsi və yalnız bundan sonra Hacı Cavad məscidinin sökülməsi məsələsinə baxılması barədə qərar vermişdi. Əli Həsənov onu da bildirib ki, Azərbaycan Prezidentinin tapşırığına uyğun olaraq Yasamal rayonu Şərifzadə küçəsində daha geniş, gözəl və müasir məscidin tikilməsi üçün yer və vəsait ayrılmış, müvafiq tikinti işlərinə başlanılmışdı. Lakin bəzi vəzifəli şəxslər cənab prezidentin tapşırığının əksinə olaraq yeni məscid binasının tikintisi başa çatmamış, Hacı Cavad məscidinin sökülməsi barədə öz başına qərar qəbul etmişlər. Prezident İlham Əliyev məsələ barədə məlumat aldıqdan dərhal sonra həmin vəzifəli şəxslərin ciddi şəkildə cəzalandırılması barədə göstəriş vermişdi. Prezidentin köməkçisi diqqətə çatdırıb ki, bu işin əsas günahkarı olan rayon icra hakimiyyətinin başçısı artıq tutduğu vəzifədən azad edilmişdi. Abdullah Şaiq küçəsi 79 ünvanında yerləşən qismən qəzalı vəziyyətdə olan Hacı Cavad məscidi müasirləşən mədəni infrastruktur fonunda daha layiqli və hər cür lazımi şəraitə malik ibadət kompleksinə çevriləcək. Təxminən 500 nəfərin eyni vaxtda ibadət edə biləcəyi zal, qadın və kişilər üçün ayrıca dəstəməzxanalar və s. Təxminən bir il ərzində Abbas Mirzə Şərifzadə 1 ünvanında istifadəyə veriləcək yeni Hacı Cavad məscidi əvvəlkindən tamamilə fərqlənəcək. Qafqaz Müsəlmanlar İdarəsinin sədr müavini Hacı Fuad Nurullayev bildirir ki, Hacı Cavad məscidinin əvvəlki ünvanındakı yeri ibadət üçün əlverişsiz idi və münasib deyildi. Amma yeni ünvanda tikilən məscid bütün standartlara cavab verir. Kifayət edən qədər ərazi ayrılıb bu məscidin, amma köhnə məscidin kifayət edən qədər ərazi yox idi. Yəni şəraitsizlik vəziyyətdə idi. Təbii ki, köhnə tikili idi çox həddən artıq və görənlər, insanlar, möminlər bilirlər ki, vəziyyət nə yerdə idi. İnsanların yəni cəm olma, say baxımından köhnə məscidlə bunun yeri və şəraiti tam fərqli və əhalinin sayı çoxra ibadət etmək üçün möminlər yığıla biləcək, gələ biləcək və istilik sisteminin orada qış üçün olunması bərpası, yəni mərkəzləşmiş soyutma sisteminin mərkəzləşmiş olması. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Bakı şəhəri üzrə şöbə müdürünün müavini Ceyhun Əliyev isə deyir ki, Yasamal rayon ərazisində Abdullah Şaiq küçəsi 79 ünvanında yerləşən Hacı Cavad məscidinin sadəcə olaraq yeri dəyişdirilir. Məscidin yeni ünvana köçülməsi ilə əlaqədar Dini Komitə, Qafqaz Müsəlmanlar İdarəsi, digər müvafiq qurumlar məscidi ibadət edən mömin insanlarla görüş keçiriblər
izahat verilib və bundan sonra ümumi razılıqla məscidin yeni ünvana köçülməsi işlərinə başlanılıb. Əmin ola bilərsiniz ki, burada çox yüksək standartlara cavab verən, Azərbaycanın öz memarlıq üslubunu özündə əks elətdirən, milli mənəvi dəyərlərimizin, dini dəyərlərimizin təbliğ edildiyi bir məscid fəaliyyət göstərəcək. Yeni ünvanda tikilən məscid Azərbaycan prezidenti tərəfindən möminlərə ən böyük hədiyyələrdən biri hesab olunur. Yaxınlarda bu cür müasir məscid yoxdur. Yaxşı ki, Allah kömək olsun prezidentimizin bizi nəzərə alıb, ibadət, biz yaşlıları nəzərə alıb buradakı ibadət eləyəcək. Müasir məscid tikilir. Bu müasir məscid demək olar, müasir devrə cavab verən məsciddir. Bu məscidin layihəsi ilə biz tanış olanda baxıb gördük ki, məscidin bütün atributları nəzərə alaraq dindarların rahatlığı üçün, ibadəti üçün, mərasimlərin keçirilməsi üçün çox əlverişli layihə təsdiq olunmuşdur. Qafqaz Müsəlmanları İdarəsi sədrinin müavini bildirir ki, müəyyən qüvvələr bu məsələni başqa məcraya yönəltmək, dini sabitliyi pozmaq niyyəti güdürlər. Təbii bir haldır ki, hər bir dövlətdə, hər bir millətin daxilində, xalqın içərisində təxribat yaradanlar, aşitaş yaradanlar, gözü götürməyənlər və inkişafı görmək istəməyənlər var. Bizdə də var elələri. Bunlar xarici qüvvələrin təsirinə yəni maliyyələşir və yaxud hazırlanır. Məsələn, uğurlar olan zaman bunlar hazırlanır və göndərilir həmin yerlərə ki, xalqı çaşdırsınlar, təxribat yaratsınlar, dövlətin çiçəklənməsini istəməyənlərdir, inkişafını istəməyənlərdir, amma bunlar heç şeyə nail ola bilməzlər. Məscid ətrafında ajiotaj yaratmaq, yaxud da hansısa əsassız fikirlər səsləndirmək qətiyyən yol verilməzdir. Çünki burada hansısa məscidin sökülməyindən yox, bu məscidin köçürülməsindən, daha yaxşı şəraitə malik olmasından gedir və Hacı Cavad məscidində ibadət edən bütün dindarlar da gəlib yenə də Hacı Cavad məscidində ibadət edəcəklər. Burada başqa bir heç bir problemdən söhbət gedə bilməz. Aytən Əhmədova, Atababa Vəliyev, ATV Xəbər. Naxçıvanda zenit, raket, artilleriya və hava hücumundan müdafiə qoşunları təlimlərə cəlb olunub. Motatıcı bölmələrin yer dəyişməsi zamanı onları hava hücumundan qoruyan müdafiə bölmələri marş keçirərək təyinat rayonlarına çıxarılıb, atəş və start mövqələri tutulub. Şərti düşmənin basqını dəf edilib. Təlimin döyüş atışlı mərhələsində atəş və start mövqələri tutulduqdan sonra düşməndən hava və yerüstü hədəfləri Strella 3 daşınan zenit raket kompleksi və digər zenit qurğuları ilə məhv edilib. Təlimlərə hava düşmənini təqlid edən 120 millimetrlik mina atan heyətlər də cəlb edilib. Təlimlər bir daha göstərib ki, Əlahiddə İmumqoşun ordusunun hava hücumundan müdafiə hissə və bölmələri Naxçıvanın hava sərhədini etibarlı qoruyur və hər an düşmənin hava hücumunu dəf etməyə hazırdır. Bugünə dək silahlı qüvvələrə yardım fonduna daxil olan vəsait açıqlanıb. Fonda 1 iyul 2017-ci il tarixədək 83 milyon 397.952 manat, 212.873 Amerika Birləşmiş Ştatları dolları, 7.436 avro və 5.000 rubl vəsait daxil olub. Əmək pensiyası haqqında qanuna edilən dəyişikliklər bugündən qüvvədədir. Bu isə o deməkdir ki, pensiya yaşı artırıldı. Başqa hansı dəyişikliklər var ətraflı əməkdaşımız Aytən Əhmədovanın hazırladığı süjetdə. Polis və hərbi qulluqçular istisna olmaqla bütün peşələr üzrə pensiyaya çıxmaq üçün tələb olunan iş stajı artırıldı. Dövlət qulluqçuları üçün hazırda qüvvədə olan 15 təqvim ilinin 20 təqvim ilinə, prokurorlar üçün nəzərdə tutulan 25 təqvim ilinin 35 ilə, digər peşələr üçün isə tələb olunan staj ili isə müvafiq olaraq 5 il qaldırıldı. Əmək pensiyaları haqqında qanunun qüvvəyə minməsi ilə ölkədə pensiya yaşının həddi də artırıldı. Hər il 6 ay artırılmaqla kişilər üzrə 63 yaşdan 65 yaşa 4 il ərzində, qadınlar üzrə isə 10 il ərzində 60 yaşdan 65 yaşa qaldırılacaq. Bu əsasda 1 iyul 2017-ci il tarixdən artıq pensiya yaşı qadınlar üzrə 60 yaş yarım, kişilər üzrə isə 63 yaş yarımdır. Növbəti 6 ay qaldırılması növbəti ilin 1 iyul tarixindən baş verəcəkdir. Dəyişikliklərdən biri də pensiyanın baza hissəsinin ləğvi ilə bağlıdır. Belə ki, pensiyanın baza hissəsi məfhumu aradan götürüldükdən sonra insanlar pensiya məbləğinin artımından daha çox faydalana biləcək. Bugünə qədər qüvvədə olan qaydalarda 12 illik iş stajı minimum olaraq tələb olunurdu ki, yaşa görə pensiya hüququ qazanmaq üçün ən azı vətəndaşın 12 il stajı olmalıdır. Bugündən qüvvəyə minən qaydalara görə isə artıq 12 il stajı aradan qaldırılır. Eyni zamanda ödənilmiş sosial sığorta haqlarının 50% deyil, tam nəzərə alınması baş verir fərdi hesablarda
ve eyni zamanda emek pensiyasının minimum məbləği anlayışı tətbiq olunur. Vətəndaş nə qədər çox sosial sığortaq ödəyirsə, onun pensiyası, gələcək pensiyası bir o qədər çox olacaq. Burada heç bir məhdudiyyət yoxdur. Aytin Əhmədova, Zümrüt Tayırqızı, ATV Xəbər. Paytaxtın Xətai rayonu ərazisində kəsilən ağaclarla bağlı araşdırma yekunlaşıb. Artıq nəticə də açıqlanıb, günahkarlar cəzalandırılıb. Xətai rayonunda ağac kəsilməsi faktı ilə bağlı ilkin araşdırma sona çatıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə, yoxlama zamanı məlum olub ki, Xətai rayonu Qaçaq Nəbi küçəsi 9A ünvanında 2 ədəd ağac kəsilib, 69 ağacın isə kəsilməsi nəzərdə tutulub. Nazirlik müvafiq qanunvericiliyə əsasən ərazinin sahibinə 2700 manat cərimə kəsib. Qeyd edək ki, ərazi bina tikmək məqsədi ilə ayrılıbmış. Müəyyən olunub ki, həmin ərazidə 0-40 hektar torpaq sahəsi Bakı Şəhər İcra Hakimiyyətinin Baş Memarlıq və Tikinti İdarəsinin 30 sentyabr 2016-cı il tarixli razılıq məktubuna əsasən və Xətai rayon İcra Hakimiyyəti başçısının 26 yanvar 2017-ci il tarixli 29 nömrəli sərəncamına əsasən Vaqif Həmzəyev adlı bir şəxsə yaşayış binasının tikintisi məqsədi ilə ayrılıb. Raqub Mirzəyev deyir ki, amma yer ayrılarkən burada yaşıllıqların olması nəzərə alınmayıb. Və bunun nəticəsində həmin ərazidə 2 ədəd ağaç qanunsu olaraq kəsilib və 69 ədəd ağacın kəsilmək təhlükəsi altında olduğu müəyyənləşdirilib. Artıq faktla bağlı materiallar Baş Prokurorluğa göndərilib. Baş Prokurorluq tərəfindən, yəni nazirə təqdim olunan məktubda qeyd edilir ki, orada cinayət tərkibi olduğuna görə cinayət işinə başlanılıb. Bir mənalı olaraq yaşıllıqlar olan sahələrdə hər hansı bir obyektin tikintisi qanunvericiliklə qadağandır. Xətai rayon icra hakimiyyətinin şöbə müdürü Pənah İmanov isə bildirdi ki, faktla bağlı aparılan araşdırmaların nəticəsini gözləmək lazımdır. Məlumat verilibdir ki, 2 ağac kəsilibdir, 2700 manat da cərimə olunubdur, 69 ağac da yazılıbdır da belə, düzdürmü, təhlükə qarşısındadır. Deməli, həmin təhlükəni aradan qaldırmaqdan ötəri, tədbir görməkdən ötəri əlaqədar təşkilatlara müraciət olunubdur. Araşdırmaya verilibdir, düzdürmü? Araşdırmanın nəticəsini gözləmək lazımdır da. Milli Ekoloji Prognozlar Mərkəzinin rəhbəri Telman Zeynalov isə deyir ki, kəsilən ağaclara görə cərimənin miqdarı olduqca azdır. Onun fikrincə, 2 ağaca görə 2700 manat deyil, 10 və 50 min manat arasında cərimə tətbiq edilməlidir. Cərimə həddən artıq çox cüzdür, çox azdır. Əgər o cərimə 1000 dəfə vurulub qalxsa, heç bir şəxs bir dənə ağaca toxunmayacaq, tərsinə yaşıllıq yaradacaq. Telman Zeynalov deyir ki, məhz bu halların ucbatından Bakıda yaşıllıq ərazi 15%-ə düşüb. Əslində isə yaşıllıq Bakının 40%-ini əhatə etməlidir. Zümrüt Tahirqızı, Pərvin Əskərli, Vüqar Məmmədov, ATV Xəbər. Suriya ordusu Hələb əyalətini IŞİD terrorçularından tamamilə təmizləyib. Hələb şəhərinin bərpası istiqamətində isə işlər davam edir. IŞİD terror təşkilatı Suriyanın Hələb əyalətində nəzarət etdikləri sonuncu məntəqələri tərk edib. Suriya Müdafiə Nazirliyinin rəsmisi Samir Süleymanın sözlərinə görə, ordu terrorçuları daha 20 yaşayış məntəqəsindən çıxararaq Hələb əyalətini IŞİD-dən tamamilə azad edib. Hökumət qüvvələri Rəqqə həma yolunu ələ keçirdikdən sonra silahlılar əraziləri tərk etmək məcburiyyətində qalıb. Hələ ötən ilin sonlarında azad edilən Hələb şəhəri isə sürətlə bərpa olunur. Yerli dairələr şəhərin strateji hissələrindən başlamaqla dağıntıları təmizləyir, xəstəxana, yaşayış evləri və sosial obyektlərin bərpası istiqamətində işlər görür. Sakinlər artıq heç bir təhlükə hiss etmədən şəhərdə rahatlıqla gəzə bilir. Qeyd edək ki, ötən ay ərzində Suriya ordusu 69 yaşayış məntəqəsini, təqribən 12 min kvadrat kilometr ərazini terrorçulardan təmizləyib. BMT-nin məlumatına görə, artıq 440 minə qədər Suriyalı hökumət qüvvələrinin nəzarətində olan ərazilərə qayıdıb. Hazırda Suriya ordusu ölkənin şərq istiqamətinə doğru irəliləyir. Bəxtiyar Fətullayev, ATV Xəbər. Əziz tamaşaçılar, bu saatlarda aldığımız məlumata görə Amerika Birləşmiş Ştatlarının Little Rock şəhərində silahlı insident baş verib. Şəhərin polis idarəsinin məlumatına görə gecə klubunda əyləncə zamanı silahlı şəxs qəflətən ətrafa atəş açmağa başlayıb. Nəticədə 28 nəfər yaralanıb. Yaralılar dərhal xəstəxanaya çatdırılıb. Onların həyatı üçün heç bir təhlükə yoxdur. Hüquq mühafizə orqanları hadisənin terror aktı olduğunu istisna etmir. Bildirilir ki, insident müştərilər arasında yaranan mübahisə zəminində baş verib. Ölkə
xaricində başqa hansı mühüm hadisələr yaşanıb? İndi təqdim edəcəyimiz video icmaldan ətraflı məlumatınız olacaq. Moskva və şəhər ətrafı qəsəbələrdə baş vermiş təbii fəlakət təlafatla nəticələnib. Güclü külək, yağış və dolu 2 nəfərin ölümünə səbəb olub. Xəsarət alanların sayı isə 22 nəfərdir. Onlardan 9-u